Rusya rəhbərliyin, gerçəkdən də Rusiyanın azacıq da olsa fikirləşirsə, öz hiçcələrinin, iddialarının qurbanı olmasını bu ölkənin istəmirsə, nə qədər tez dayansa o qədər yaxşı olacaq. Nə qədər tez dayansalar bu avanturadan o qədər az Rus gənci öz həyatını itirəcək. Nə qədər tez dayansalar Rusiya iqtisadiyyatından nələrsə qalacaq. Nə qədər tez dayansalar dünya ilə kəsilmiş münasibətlərin nə zamansa bərpasına ümid yarana biləcək. Amma əgər davam eləsələr, Rusiya üçün çox ağır zamanlar gələcək. Rusiya çox təəssüf ki, hətta Belaruslaşma ilə də kifayətlənməyəcək. İndiki kurs davam eləsə, baxın, dünyanı nüvə müharibəsi ilə şantaj edirlər. Rusiya prezidenti Vladimir Putin çağırıb müdafiə nazirini və baş qərargah rəisinə deyir ki, bütün nüvə qüvvələrinin hamısını həm dənizdə, həm havada, həm quruda hazırlıq vəziyyətinə gətirin. Dünyanı indi də nüvə müharibəsi ilə şantaj edir. Bu artıq zəifliyin, çarəsizliyin etirafıdır. Və həm də rejimin mahiyyətini göstərir. Görün, bir qrup adam öz maraqlarına görə, öz iddialarına, hiçcələrinə görə bütün bəşəriyyəti hətta nüvə müharibəsi ilə şantaj edirlər. Amma dayanmaq lazım. Dayanmasalar Rusiya ciddi şəkildə təcrid olacaq. Az əvvəl danışdığımız o sanksiyalar Rusiyanı texnoloji baxımdan qaytaracaq bəlkə 50 il, 100 il geriyə. Texnoloji baxımdan artıq Rusiyanın uğur qazanmaq, qərblə rəqabət aparmaq imkanları olmayacaq. Hərbi sənaye kompleksini inkişaf etdirmək imkanları olmayacaq. Bütün maliyyə bank sistemi batacaq. Rubl dəyərini itirəcək, ucuzlaşacaq. Birjalar, Rusiya şirkətləri dəyərini itirəcək. Milyarderlərdən orta xırda iş adamlarına qədər hamı sərvətini xeyri dərəcədə itirəcək. Rusiyanın iqtisadiyyatı çox ciddi şəkildə iflas edəcək. Rusiya dünyadan təcrid olunmuş dövlətə çevriləcək. Çox təəssüf ki, belə bir perspektiv realdır. Ona görə də Rusiya bu indiki səhv siyasəti davam eləsə, əlbəttə ki, o birinci mərhələdə Belaruslaşma, sonraki mərhələdə Şimali Koreyalaşma yolunu tutacaq. Əlbəttə ki, Rusiyanın ərazisi böyükdür, torpaqları münbütdür, faydalı qazıntılarla zəngindir. Rus xalqı bu prosesdə acından da ölməyəcək. Hələ bir müddət onların rezervləri var bunun üçün. Amma Rusiyaya bir dövlət olaraq, Rus xalqına bir millət olaraq böyük haqsızlıq olacaq. Onlar haqq elədikləri inkişafdan geri qalacaqlar və Rusiya içindən tam bir diktatorluğa keçəcək. Baxın, indi sərtləşdiriblər qaydaları, Ukraynanı hətta sözdə müdafiə eləməyi vətənə xəyanət kimi qiymətləndirməyə hazırlaşır hakimiyyət. Ona görə ki, başa düşür ki, proses Rus xalqının ona qarşı ayaqlanmasını artırmağa yönəlib, müharibə əleyhinə hərəkat genişlənir, hər gün yeni-yeni şəhərlər bu prosesə qoşulur. Ona görə də daxili siyasəti sərtləşdirmək, avtoritarizmdən tam bir diktatorluğa keçmək kimi bir məqsədləri var, o da görünür. Beləliklə, Rusiya üçün hər şey qarşıda qaranlıq görünür. Bunu Rusiyanın ağıllı adamları dərk eləyib, indi təzdiqi artırmalıdırlar hakimiyyətə, indi dayanmaq lazımdır. Nə qədər tez dayansalar, Rusiyanın zərəri o qədər az olacaq. Ukrayna ilə bağlı, əlbəttə ki, Ukrayna bu savaşı seçməyir. Ona görə də Ukraynanın verəcəyi qurbanlara görə, yaşayacağı məhrumiyyətlərə görə Ukraynalılar məsuliyyət daşımırlar. Heç kim də bir-birinin üstünə atmayacaq. Siyasi rəhbərliyə də hər hansı bir irad tutulmayacaq. Çünki Ukrayna xalqı bu yolu seçməyib. Ukrayna xalqı nə istəyirdi? Azad, firavan yaşamaq istəyirdi. Ukraynada yaşayan milyonlarla Rus üçün də eyni şərait var idi. Baxın, həmin o Ruspərəst qüvvələr bugün də Ukrayna parlamentində təmsil olunurlar. Nə qədər demokratik bir dövlətdir Ukrayna. Həmin bu son konfliktə qədər kütləvi informasiya vasitələrində, ictimai siyasi həyatda hər yerdə həmin o Ruspərəstlər çox ciddi mövqələri var idi. Heç kim onların hüquqlarını məhdudlaşdırmırdı. Ukraynanın hər hansı bir sərsəm iddiaları yox idi. Heç bir xalqa qarşı, heç bir dövlətə qarşı. Sadəcə azad yaşamaq istəyirdi. Öz seçimini eləmək istəyirdi. Bir Avropa xalqı olaraq Avropa Birliyində olmaq istəyirdi. NATO-da olmaq istəyirdi. Amma Ukraynanı zoran çəkiblər bura. Bəli, Ukraynanın da itkiləri olacaq. Savaş davam eləsə, Ukraynada əvvəla hərbi itkilər böyük olacaq. Onsuz da artıq ilk 4-5 gündə
hərbi infrastruktura, hərbi qüvvələrə ciddi zərbə vurulub. Döyüş sursatları baxımından, zirehli texnika baxımından, aviasiya baxımından, hava hücumları müdafiə sistemi baxımından Ukrayna da ciddi zərbələr alıb, itkilər alıb və bu müharibə davam etdikcə bu itkilər artacaq. O cümlədən şəxsi heyət baxımından da Ukrayna da minlərlə gənci itirəcək. Günahsız, həyat eşqi ilə dolu olan insanlar həyatını itirəcək. Mülki insanlar, artıq 300-ün üzərində mülki insan həyatını itirib. Uşaqlar, yaşlılar, qadınlar, dinc insanlar, onların da sayı artacaq. Ukraynanın infrastrukturuna böyük zərbə dəyəcək. Ukraynanın böyük əraziləri, hətta konflikt uzansa, böyük şəhərləri, Kiyev özü də işğal da oluna bilər. Bizim cəmaatımız da buna hazır olmalıdır. Buna görə şoka düşmək lazım deyil. Ola bilər. Rusiyanın hərbi gücü hələ kifayət qədər çoxdur. Bütün o texnoloji geriliyi ilə bağlı. Biz o geriliyi barədə danışırıq, ona görə ki, Rusiya dünyanın ikincisi ordu olmağa iddialıdır. Amma Ukrayna çox güclü dövlət deyil axı. 44 milyonluq dünyadakı ordu reytinginə görə 22-ci yerdə olan bir dövlətdir. Ona görə onun torpaqları işğal da oluna bilər. Böyük əraziləri, infrastrukturu dağıdıla bilər. Və böyük iqtisadi çətinliklər yaşana bilər. Milyonlarla insan qaçqın düşə bilər. Artıq 100 minlərlə insan düşüb. Amma milyonlar düşəcək müharibə davam eləsə. Çoxlu sayda insan fəlakəti yaşanacaq. Amma Ukrayna məhv olmayacaq. Ukrayna azadlığını itirməyəcək. Ukrayna ordusu bir ucudan itirəcək, o biri ucudan güclənəcək. Qərbi Ukrayna, şərqi Ukrayna üçün bazar rolunu oynayacaq. Orada yeni rezerv hərbi qüvvələr formalaşacaq. Qərbdən aramsız şəkildə Ukrayna silah alacaq. O cümlədən daha müasir silahlar alacaq. Ona görə də Ukrayna ordusu yenilməyəcək. İtki verəcək, amma yenilməyəcək, zəifləməyəcək. Və bir müddətdən sonra Rusiyanın əldə elədiyi hərbi uğurları da ondan geri ala biləcək. Bu savaşda Ukraynanın məğlubiyyətinə imkan verilməyəcək. Çünki bütün tərəqqipərvər bəşəriyyət öz pulu ilə, silahı ilə, mənəvi gücü ilə, siyasi gücü ilə Ukraynanın arxasındadır. O baxımdan, əlbəttə ki, qısa müddətli baxımdan Ukrayna müəyyən məhrumiyyətlər yaşaya bilər, yaşayacaq daha doğrusu, itkilər verəcək, amma geniş mənada götürəndə Ukrayna Avropa ölkəsi olaraq öz mövqeyini möhkəmləndirəcək. Ola bilsin ki, indi başlanmış proses onun Avropa Birliyə üzvlüyünü də sürətləndirəcək. Yəqin ki, bu belə olacaq. Həm Avropa Birliyində, həm NATO-da bir müddətdən sonra yerini tutacaq. Azad Avropa xalqları ailəsinin hörmətli bir üzvü olacaq. Ukraynada özünü dərk, milli özünü dərk ən yüksək zirvəsinə qalxacaq. Ukrayna milli dövləti yenidən doğulmuş olacaq. Avropanın şərqində çox güclü bir milli dövlət qurulacaq Ukraynanın simasında və geniş mənada, strateji baxımından, uzaq müddətli proqnozlar baxımından bu müharibədə Ukrayna məğlub olmayacaq. Yeri gəlmişkən, Ukrayna xalqı ilə, Ukrayna prezidenti ilə bağlı bir-iki mövqeyimdə bölüşmək istəyirəm. Qərbin bir çox səhvlərdən sonra sonda doğru mövqeyə gəlməyinin də, bütün dünyanın bu şəkildə Ukrayna üçün səfərbər olmağının da, New York'dan Berlinə qədər hər yerdə 100 minlərlə insanın küçələrə çıxmağının da səbəbkarı Ukrayna xalqı özüdür. Ukrayna prezidentinin qətiyyətli mövqeyidir. Bir çoxları ciddiyə almırdılar. Bəli, Vladimir Zelenski artistlikdən gəlib prezident seçilib. Amma bu çətin günlərdə o özünü gerçək ali baş komandan olaraq göstərdi. Savaşdan sonra bir neçə ay sonra minaları təmizlənmiş ərazilərə gedib şəkil çəkib paylaşmadı. Bugün sabah işğal olunacaq və sən ən birinci hədəfsən deyilirdik Zelenskiyə ki, Kiyev işğal olunacaq, səni də məhv edəcəklər. Rusiya da bunu açıq deyirdi ki, məqsədi hakimiyyəti dəyişmək, indiki hakim elitanın məhvinə nail olmaqdır. Amma o öz əskərləri ilə, xalqı ilə birlikdə həyatını təhlükəyə atıb Ukrayna xalqının bu rəşadətli mübarizəsinə çox böyük bir dəstək vermiş oldu. Xalqın ruhlanmasında, ordunun ruhlanmasında onun bu fədakarlığının çox böyük rolu var. Bizim gözümüzün qarşısında biz dar gündə, sınaq məqamında bir ölkənin ali baş komandanı necə olar sualının cavabını aldıq. Bütün dünyanı onun bu cəsarəti mütəəssir elədi, səfərbər elədi. Ukrayna xalqını səfərbər elədi. Və əlbəttə ki, Ukrayna xalqının nümayiş etdirdiyi bu günlərdə cəsarət, həmrəylik,
vətənpərvərlik, kollektivçilik, doğrudan da vətən üçün, istiqlal üçün ölməyə hazır olmaq hər cür təqdirə layiqdir və bütün dünya siyasətinin əslində dəyişən Ukrayna xalqıdır. Gözümüzün qabağında dünyanın geopolitikası dəyişir, dünya düzəni dəyişir. O dünya düzənində artıq Rusiya və başqa avtoritar ölkələr əvvəlki mövqelərində olmayacaqlar. Hətta Rusiyanın BMT Təhlükəsizlik Şurasındakı yeri belə təhlükə altındadır. Yol axtarılır ki, necə edilsin ki, dünyanın işləri Rusiyanın vetosundan asılı olmasın. Yeni bir dünya düzəni yaranır. O düzən ki, orada demokratiya, hüququn aliliyi, demokratik ölkələrin üstünlüyü, demokratiya liqasının üstünlüyü təsbit olunacaq və dünyada bu yeni düzənin formalaşmağının da əsas təkan vericisi, arxasındakı qüvvə, motivasiya yaradan qüvvə Ukrayna xalqının döyüş əzmidir. Ukrayna xalqının ya istiqlal, ya ölüm deməsidir. Ukrayna xalqının öz mübarizəsi üçün, öz milli dövlətini qoruyub saxlamaq üçün hətta ölməyə belə hazır olmasını nümayiş etdirməsidir və gözümüzün qabağında Ukrayna xalqının bu mübarizəsi dünyanı dəyişir və buradan bizim üçün çıxan da böyük nəticə var. Dünyanın da diqqətini cəlb etməyin, haqqın sonunda qalib gəlməsinin də yolu fədakarlıqdan keçir. Özün şəxsən qurbanlar verməyə hazır olmasan, özün şəxsən şücaət göstərməyə hazır olmasan, özün şəxsən azadlıqlar naminə, o uca məqsədlər naminə, o istiqlal və ərazi bütövlüyü naminə hər cür fədakarlığı etməyə hazır olmasan, kimsə səni gəlib xilas etməz. Amma sən özün bu nümunəni göstərəndə dünyanın vicdanı tərpənir. Dünyanın vicdanı var, onu tərpətmək lazımdır. Əgər bugün Azərbaycandakı avtoritarizmə qarşı dünyanın vicdanı hələ bizim istədiyimiz səviyyədə tərpənməyibsə, bu onunla əlaqədardır ki, biz özümüz hələ o fədakarlığı etməmişik. İnanın ki, biz özümüz o fədakarlığı edəndə, o qurbanları verməyə hazır olanda, biz millət olaraq deyəndə ki, biz azad olmağa haqq eləyirik, biz hamılıqla azadlığımızı istəyirik, azadlığımız naminə hər cür məhrumiyyətə hazırıq, biz də yanımızda görəcəyik bütün dünyanı. Ona görə də dünya müsbətə doğru dəyişir və bunun əsas müəlliflərindən biri Ukrayna xalqıdır. Eşq olsun Ukrayna xalqına.